Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizin də mən siyasi bloger Orxan Ağayevdir. Bəli, artıq Azərbaycanda da inqilabın olmağına az qalıb. Çünki Rusiyanın döyünən ürəyi olan Belarusiya bu yaxınlarda öz müstəqilliyini, azadlığını təmin eləyəcək və öz demokratiyasını quracaq. Bu, hər bir Azərbaycanlıya aiddir. Baxın, görün, onlar heç bir liderlə getmədilər qabağa. Onlar bugünləri çölə səsləyən lider Litvadadır. Bəs Azərbaycan xalqına sual verirəm. Bəs bizim 20%-dən çox torpağımız işğal altındadır. Eləcə də ölkəni yiyib talayan İlham Əliyev və onun ailəsi bugünləri Azərbaycan xalqına necə divan tutur, hər biriniz yaxşı bilirsiniz. Bu şəraitdə yaşamağa razısınızmı? Əlbəttə ki, razı deyilsiniz. Bunu %100 bilirəm. Və mən inanıram ki, yaxın günlərdə Azərbaycan xalqı da öz həm müstəqilliyini, həm demokratiyasını bərqərar eləyəcək. Bizim tək amacımız var Azərbaycanı bu düşmən rejimdən azad etmək və Azərbaycanı demokratik yolla demokratiyaya çevirmək və insanlarımızın hər birinə demokratiyanın nə olduğunu anlatmaqdır və hamımız meydanlara axışmalıyıq. Hamımız meydanlarda olmalıyıq. Azərbaycan xalqını o cümlədən də bu bəladan xilas eləməliyik. Haydi Azərbaycan, artıq ayağa qalxmaq lazımdır. Bu zalim rejimə öz yerini göstərib və onları tarixin zibilliyinə atmağın vaxtı gəlib, yetişib.